Əfsanə Salehova studiyamızın qonağıdır bugün. Demək olar bizim həmkarımızdır. Xoş gəlmisən Əfsanə. Xoş gördük. Necəsən? Bugün yaxşı hiss edirəm bura gəldiyimə görə. Super. Əfsanə ölkələri gəzməyi çox sevir. Aha. Həm işi ilə əlaqədar, həm də belə gəzmək xətrinə çox gəzən adamdır. İmkan tapdıqca bilirəm ki, ölkədən çıxır, gedir. Bir də Praqada daha çox qalıb, hə? Çexiyada daha çox, bəli, düzü. Bilmirəm, siz qərar verə bildinizmi hardan daha çox? Elə Praqadan başlayaq da. Adam daha çox orada qalıbsa, oranın o incəliklərini məncə daha təfərrüatlı bizə danışa bilər. Çünki Əfsanə bizim bir neçə qonağımız olub, məsələn, Çexiyadan gəlib, sadəcə onların bir iki həftəlik turu olub ora, turist kimi gəliblər. Amma sən yaşamısan da orada. Çox dərinliyə gedə bilməmişik. Sadəcə belə körpülərdən, meşələrdən, qiymətlərdən və o Christmas yarmarkalarından danışmaq imkanımız olub. Və salam, yaşam tərzindən çox dərindən danışa bilməmişik olardı. Hansı müddət ərzində yaşamısınız? Aha, mən deyərdim ki, mən oranın ən yaxşı belə olduğu bir fəsildə, yaz yaylarında orada olmuşam. Düzdür, bu bir neçə il olmayıbdı. Bir fəsillik, mövsümlük olubdu, amma daha sonra elə Milad bayramında və digər bu yaxşı ərəfələrində gedib oraları gəzmək şansım olubdu. Mən deyərdim ki, çexlər soyuqqanlıdır və bunu nəyə görə deyirəm? Çünki təsəvvür edin, bizim bütün uşaqlıq dostlarımız burada, qrup yoldaşlarımız burada, iş yoldaşlarımız, ailəmiz burada və anidən siz düşürsünüz başqa bir ölkəyə, 3-4 aylıq, heç kimi tanımırsınız. Və çexlər sizə soyuqqanlı gəlməyə başladı. Mən 1-2 ay ancaq evə gedirdim, ağlayırdım. Sonra oranın ən tarixi körpüsü var idi, oraya gedirdim. Karl körpüsündən yəqin ki, söhbət edir. Eynən, Karl körpüsündən gedirdim və orada daha möhkəm ağlayırdım. Bütün turistlər də baxırdım ki, arada mənə baxırlar. Yəni, yağışlı günlərdə daha depresiv olurdum. Orada daha günlər belə yağışlı keçir. Və sonra başa düşdüm ki, bu çexlər soyuqqanlı deyirlər. Sadəcə mən mühitimi tapmamışam. Sən çox istiqanlısan. Mən çox istiqanlıyam və ünsiyyətçiləm. Çexlərdə günah görməyə başladım, dadını çıxarmağa başladım. Aha. Aynə geçək. Onsuz o biletləri alırdım, mütəmadi gedirdim və başa düşdüm ki, almanlar daha ünsiyyətçildir, səsküylüdürlər. Yəni, nə bilim, tax ki, Viyanaya gedirdim, gördüm, turistlər çoxdur, eyni zamanda ekspatlar var, orada işləyən xaricilər çoxdur. Amma çexlər daha belə lokaldılar və o qədər də açıq deyirlər ki, tutaq ki, hamı gəlsin, onlarla qaynasın, qarışsın. Özləri istəmirlər bunu? Daha belə qapalıdırlar, amma tutaq ki, çox gülərüzlər mağazada, istənilən mollarda və s. Amma yenə də səni özlərinə o qədər də yaxın buraxmırlar ki, özünü çox belə çox da deyib gülməyək də. Sən də bunu belə müşahidə eləmisən? Çexlər ən çox xoşuma gəlməyən. Bilmirəm, sizin qabağınıza kimlər çıxıb, amma siz ölkənin özündə olmuşsunuz. Mənim qabağıma çıxan çexlər. Doğrudur. Hə, mənim qabağıma çıxan çexlər o qədər belə mülayim olublar, o qədər istəkli olublar ki. Mən sənə deyim, səyahət mən çox bəyənmişəm onları. Səyahət eləyəndə mənə görə ilk yəni səyahətdə olanda, yaşayanda da bilmirəm, bəlkə də hansısa bir forma təsiri var, amma hər şey başdır o qaldığın yerdən. Qaldığın yerdən bağlı problem çıxırsa, istər-istəməz elə bir səyahətin də bütün dadı duzu öləcək əvvəlcə. Hı-hı. Də məndə də elə başlamışdı və çexlərlə bağlı eyni məsələ mən də müşahidə eləmişəm. Nərmin əslində çox yaxşı deyir. Çünki məndə elə Çexiyə ikinci dəfə gedəndə hansı ki uzun müddətli idi. Orada başlayanda elə pis başlamışdı. Mən təyyarədən düşdüm və telefonumu itirdim. Və mən orada nə qədər mühafizəyə yaxınlaşsam da ki, gömrükdən keçəndə mən itirmişdim. Dedim ki, bəs mənim telefonum itib, mən əlaqə saxlamalıyam. Bütün bank kartlarım oradaydı. Hər şey təsəvvür edin, bütün əlaqələr falan. Onlar dedilər ki, yox, biz yəni çətin kameralar falan. Gedin. Çətin özdür. Aeroportun içində, havalimanın içində bir şey əşya itib ən çətin. İtmiş əşyalara yaxınlaşın. Mən də getdim ora, izah edirəm və o qədər stresliyəm ki, özümü ifadə edə bilmirəm, ağlayıram. Yəni, bilmirəm ki, nəyəcəm də. Sonra dedim ki, sakitləşim, necəsə həll yolu tapacam. Taksiyə nağd pul verdim, pulu dəyişməli idim. Mən fikirləşdim, şəhər mərkəzində dəyişəcəm, daha sərf eləyəcək. Aeroportda çox belə biabırçı qiyməti dəyişdim. Məzəndə ilə dəyişdim. Daha sonra getdim taksiyə. Taksi çox dəhşət baha yazdı. Təsəvvür edin, 50-60 dolar pulum çıxdı o qədər uzun olmayan məsafəyə. Və onda tək idim. Onda artıq pis başladı mənim üçün. Ev, açar bu məsələləri çox rahatlıqla həll eləsəm də, o ki, o başlanğıcı pis oldu və özümü çox belə tək, bu adamları soyuqqanlı hiss elədim. Dedim ki, vəssalam, mən bu şəhərdə heç kim kömək eləməyəcəyim, mən burada ölüb gedəcəm. Bəs orada yaşayan azərbaycanlılarla bağlı nə təəssürat var? Orada yaşayan azərbaycanlılar, belə deyim, onların ki, o ailələri olur, onların qayğıları çox olmağa başlayır. Təsəvvür edin, başqa bir ölkədəsiniz və hər şey özünüz həll edirsiniz. Tutaq ki, sənədləşmələr var, uşağın səhiyyəsi var, qayğıları çox
çox olur. Və tutaq ki, onlar təzə gələn, gənc, enerjili və hər yer gəzmək istəyən birinə istədiyim eldə çox vaxt ayırmayacaqlar. Onlar tutaq ki, mütəmadi qonaq kimi məni dəvət edirlər ki, sən Allah bunu depresiyaya düşməsin. Bakıya yaxşı bir dəfə çağırım, ikinci olmasa sonra deməsin ki, mənə diqqət yetirməyin. Ya, ya, mən elə deməzdim. Çox yaxşıdırlar o baxımdan. Amma ki, mən özüm də başa düşməliydim ki, mən tək gəzməliyəm və bir növ həm də bu... Nə qədər belə epik səslənsə də öz daxilimə kəşf eləməliyəm bundan və güclənməliyəm. Və mən deyərdim ki, elə həmin o qaldığım müddətdə ki, o ki tək gəzdim ölkələri, şəhərləri, o mən xeyli gücləndirdi. Və mən başa düşdüm ki, öz ayağım üstündə dura bilirəm, tək çox rahatlıqla gəzə bilirəm, hamı ilə ünsiyyət qura bilirəm və çexlər deyə soyuqqanlıdır. Hə, fikir dəyişmədi. Fikir dəyişmədi. Praqada. Praqada. Deməli, bizə Praqanın o məşhur, çox məşhur yerlərindən başqa daha haraları tövsiyə edə bilərsən? Tövsiyə hissəsinə keçmədən onlar bir sual verir. Aha, olar. Bir ay, məsələn, Çexiyada, Praqada yaşamağa nə qədər pul vəzirədir? Bu... Ona görə qaçıb gəlib də. Sizin məşğuliyyətlərinizdən, necə deyim, alış-veriş bacarıqlarınızdan, eyni zamanda o daha bahalı mı, daha sərfəli mi, buna sözsüz, o sözsüz, amma bir məsələ vardır. Baxın, kirayə qiyməti deyilən bir reallıq var və sən də orada gedəndə, yəni ev yoxdursa, kirayə qalırsan. Bunun bir ortalama bir qiyməti var ki, bu qədər statistikalara nəzərən ölkədə, bizim ölkədə olan kirayə qiymətləri var. İndi Avropada, başqa-başqa şəhərlərdə olanlar, ona nəzərən təxmin tutmaq olar ki, buradakı kirayə qiyməti budursa, yaşam xərci də bu qədər olacaq. Şəhərdən nə qədər mərkəzdə olub-olmamasına da, necə deyərlər, təsir var. Təəssüf ki, kirayə qiyməti ilə bağlı dəqiq bir şey deyə bilməyəcəm. Aha. Amma ərzaq, geyim, nəqliyyat bununla bağlı deyə bilərəm ki, Azərbaycanla bəzi şeylərdə təxmini ortalama, hətta bəzən daha çox sərfəli idi. Məsələn, geyimlər olsun və yaxud da oradakı ikinci əl mağazaların çoxluğu və çeşidlərin çoxluğu olsun. Eyni zamanda keyfiyyətli qidada bir o qədər bahaydı. Var yəni keyfiyyət. Onların orqanik bazarları olur həftə sonu və ora gedəndə fermerlər özləri satırlar ərzaqları. Həqiqətən o keyfiyyətli yaxşıdır və mən deyərdim ki, mənim yediyim ən ləzzətli kartof Çexiyada olub məhz. Yəni onların kartofunu həqiqətən mən rəfiqəmlə dünən elə gecə də biz bu barədə danışırdıq. Dedim ki, bəs Çexiyada danışım. Dedi ki, ayda mən hələ də kartof üçün darıxıram. Oranın kartofu çox dadlı idi. Eynən kartof ləzzətli idi. Yəni orada çörəklər çeşid çox idi və mən deyərdim ki, çörək komasına girə bilərdim orada. Çünki hər gün necəsə hansısa çeşidi yoxlayırdım. Hər cürə çeşid var, hər növ undan istifadə olunur və çox ləzzətli. Daha çox dietik olar da yəqin ki. Yox, buğda onu da var idi. Amma daha digər formalarını yoxlayırlar. Mayadan yəqin ki, çox şey asıldı. Yəni bizdə tək zavod çörəyi və yaxud digər formalar varsa, baton çörəyi deyirlər, onlar varsa, onlarda müxtəlif cür idi və çox ləzzətli idi deyərdim. Yəni belə, yəni qida qiymətləri müəyyən qədər bizdən uyğunlaşsa da, bəzi qidalar çox bahaydı, keyfiyyətli və təbii qidaları tapmaq çətin idi və heç də əl çatan deyil. Geyim bizdən bəzi hallarda xeyli ucuzdur, kirayə qiymətləri isə təbii ki, çox yüksəkdir. Nəqliyyat? Nəqliyyat belədir ki, mən 3 aylıq bir paket götürmüşdüm. Bunu adi application-dan istifadə edirsiniz və yaxud da gedirsiniz, onların həmin o rəsmi qurumlara müraciət edib bir kart alırsınız. Və o mütəmadi anidən random şəkildə hansısa bir vaqonda səlahiyyətli şəxs sizin o kodunuzu yoxlayır. Yəni application-a daxil olur, deyir ki, aha, QR kodu oxut mənə, görüm sənin bu vaxtın bitib ya yox. Aha, və bu hallar olur. Xüsusilə də hava limanına gedib gəlirsinizsə, bilirlər ki, turistsiz daha çox yoxlayırlar. Cərimələri olur sonra. Eynən, eynən cərimələri olur. Mənim yadımdadır ki, bu elə böyük bir məbləğ deyildi. 800 kron. Mən 800 kron cərimələnmişəm orada. Ona görə 800 kron nə qədər eləyir bizim pula? Elə bir şey deyil. 800 kron nə qədər eləyir? Bu söhbət 2020-ci ildən gedir. 2019-udur yoxsa. Aha, mən buna cavab verərəm biraz sonra. Prodüserimizdən soruşuram. Deməli, haradasa 3 ay üçün təxmini 50 ya 60 dolar belə bir şey olmalıdır. Amma yenə də deyirəm, səhv xatırlamış ola bilərəm. Yəni, dinləyicilərə yanlış məlumat vermiş olmayım. 126 manat cərimə ödəmişəm bir nəfər üçün. Yaxşı məbləğdir. 126 manat cərimə turist olaraq. 2019-da. 2019. Pulum pul vaxtı. Pulum dünyanın düz vaxtı. Deməli, çexlər daha çox haralarda işləməyə meyillidirlər, nə işi ilə məşğul olmağa meyillidirlər. Misal üçün, bizdə belə bir o vaxtdan gəlmə adət var da, bir dənə işə düzəlim dövlət işinə. Oturum orada, səhər saat 9-dan axşam 6-ya qədər ayın tamamında maaşımı alım. İndi biraz tendensiya dəyişmək üzrədir. Bayramlarda da premiya olsun. Bayramlarda da, bəli, premiyalar gəlsin. Dolaram, özürmüşüm, mənə dəyən yox, dolaşan yox. Əsas işiyə girməkdir. Bəs Çexlərdə belə bu baxımdan adətlər, düşüncələrin hansı tərzdədir?
Mən deyərdim ki, ümumi Avropada bu tendensiya daha yaxşı formada inkişaf edir. Onların ümumi mağazalarını gəzəndə istər geyim olsun və yaxud da adi ofis ləvazimatları və yaxud da qida olsun, öz yerli məhsulları çoxdur. Bu o deməkdir ki, onların zavodları, fabrikləri dəhşət çoxdur. Eyni zamanda xarici şirkətlərin orada ofisləri var ki, bu da IT, daha sonra digital həllər, bir növ software və hardware məhsulların bazara çıxması kömək edir. Yəni, həmin ofislərin olması da orada iş imkanlarını artırır. Yəni, dövlət qurumlarında da işləmək şansı var, amma özəllər və istehsalda çəkləri görmək mümkündür. Yəni, elə stimulaşdırıblar ki, daha çox insanlar özəl sektora yönəlsinlər və ya öz bizneslərini, işlərini qursunlar. Mən belə başa düşdüm. Hər ikisi var, amma mən orada daha çox özəlin necə inkişaf elədiyini və necə rahat olduğunu görürdüm. Yəni, insanlar daha çox, hətta vakansiyalara belə mən indi baxıram ki, görürsün, Çexiyədə hansı işlər var. Baxıram ki, çox yaxşı şirkətlərdən çox yaxşı təkliflər var və müraciət edənlərə dəhşət çoxdur. Bilmirəm, əgər işlə bağlı suallar. Yox, yoxdur, işlə bağlı nə sual olacaq, işləyirik də. Çexiyada Praqadan başqa şəhərləri gəzmə şansınız oldu? Oldu. Bir dəfə səhvən başqa bir şəhərinə gedib çıxdım. Bu, səhvən? Bəli. Mən Çeski Krumlova gedirdim. Bu balaca bir qəsəbədir, tarixi qəsəbədir və ora düşəndə təbii ki, siz hansı bir nağılın içindəsiz? Adı nədir? Çeski Krumlov. Aha. Bəlkə hərfi tərcüməsində ki, Çexiyan şəhəri kimi belə tərcümə olunacaq. Bu bir qala şəhəridir və kanallar nəhatə olunub. Orada insanlar balaca qayıqlar deyirlər, ondan avar çəkirlər çox rahatlıqla, surf edirlər və çox yaxşı bir mənzərəsi var qalalardan. Bəzi tarixi abidələr var ki, UNESCO-nun mədəni irsinə daxil edilibdir. Xeyli belə ləzzətli gəzə biləcəyiniz şəhərdir, bir İtalyan abihavası var. Şəhər deməyim də əslində doğru olmaz, balaca bir qəsəbədir. Nə qədər məsafədədir Praqadan? Haradasa 1 saat yarım, 2 saatlıq məsafə olmalıdır, düz xatırlayıramsa. Elə həmin o yolu gedərkən mən səhvən bir şəhərə də düşdüm, indi adını xatırlamaqda çətinlik çəkirəm. Orada isə sırf marionetləri ilə məşhurdur və muzeyi var orada. Marionet qalara. Eynən. Ümumiyyətlə Çexiya onun vətənidir deyə bilərəm. Məsələn, siz orada gəzəndə təkcə Çex kristallarını yox, eyni zamanda marionetləri və oran bir növ simvolu olan o cizgi film var. Köstəbək. Eynən, Köstəbəyə görə bilərsiniz. Krik, yoxsa Krik idi deyəsən adı, Köstəbək Krik. Valla, baxansınız, görəm. Baxmasan, o vaxt bizim olur. Yəni, siz qədər baxmamışam, siz qədər onu yadda saxlamamışam. Yox, əslində, yaşlı nəslinin sevdiyi cizgi filmdir. Yaşlıyam mən. Hə, əsir sənin nəslindən düşür, bu arada biləsən. Eynən. Deməli, təsadüfən bir şəhərə getmək necə olur bilmirəm. Amma gedib bu məqamla qarşılaşmışsansa, nə gözəl. Bir çexdən nə öyrənmirsən? Bir çəkdən necə həm soyuqqallı, həm də güləriz olmağı öyrənmişəm. Yəni, sizi çox rahatlıqla, güləriznə qarşılıb, eyni zamanda çox sərt belə sərhədlərini qoya bilirlər. Və istərsəm, sizi məcbur edirlər ki, Çexiyə barədə yaxşı təsiratlar deyəsiniz. Bütün, məcbur edir. Bütün digər, daha doğrusu, Çex olmayanlara qarşı belədirlər. Yoxsa onlarda da millət ayrı seçkiliyi var. Məsəl üçün, Azərbaycanlıya qarşı belə, İtalyana qarşı başqa cür. Mən əminəm ki, bizi dinləyən çoxdur və mən istəmərəm onlarda yanlış təsirat yaradım. Çünki orada təhsil almağa gedən, işləmək istəyən və yaxud da səhhət eləmək istəyənlər çox ola bilər. %100 əminəm ki, Çexiyada istiqanlı insanlar çoxdur və mənim rastıma nisbətən soyuqqanlılar çoxdur. Yəni, bu barədə nəsə deməyim əslində, heç də doğru olmaz. Məncə, Çexilər özləri çox yaxşı insan olduğuna görə, yəni, necə deyim, prinsipial, daha belə ciddi və yaxşı olduqlarına görə Çexiyə kimi gözəl bir ölkəni yarada bilirlər. Məncə, yumşaltmağa çalışma məsələləri çox da. Yumşaltmağa çalışmayaq, bir balaca turist sevmirlər. Turistlərə qarşı var belə bir ab-hava, turist sevmirlər. Bu yaxınlarda öyrəndiyim məlumat var idi ki, deməli, onlar şəhər ki, necə deyəli, 2-ci dünya müharibəsindən o sağ çıxmış Praqa şəhər sayılır da ki, yəni tam olaraq zərərsiz şəkildə atlada bilib bu məsələni və hal-hazırda da şəhər mərkəzi, yəni şəhər mərkəzi elə bir tarixi onsuz da düşmürsən, tarix içərisində səfər edirsən, bütün binalara baxırsan, ətraf aləmə baxırsan, çox gözəldir hər şey və orada yeni binalar tikilirsə, artıq o binaları belə üzdüyürlər eyni formada. Və sonradan məlum olub ki, bəzi yerlərdə də bəzi tikirləri biz görürük qədimi deyə deyirmişik. Sən demə, o qədər də qədimi deyilmiş. Onlar da əslində yeni binalarıymış. Yəni, hər şeyə şəhərin strukturuna, görüntüsünü uyğunlaşdırmaq üçün yeni tikirlərin hamısını qədim formada. Əsas odur ki, hər şey baş plana uyğun reallaşır.
yaşında. Yani baş plana qaydasını pozmurlar. Məsələ bundan ibarət. Hətta o qədər uyğunlaşıblar ki, yəni evlərdə kondisionerə belə bir çox hallarda icazə verilmir ki, bəs siz binanın görkəmini pozursunuz. Bəli, pozursunuz. Bəs cəmaat nə edir? Pişə-pişə gəzmir təbii ki, çünki Çexiyanın belə havası çox yaxşı, proqan çox sərindir. İhtiyac olmur deməyə. Hətta siz çay qırağına tərəf getsəz, orada lap gözəl havadır. Elə bil ki, siz Qubaya getmisiniz gəzməyə, o dərəcə yəni qəşəng havası var. İstilik sistemləri necədir? Düz qış vaxtı bilmirəm necə olmuş orada. Qışda olmuşduq, yaxşı idi mən deyə bilərəm. Yəni, həmin vaxt bir kirayə ev tutmuşduq qısa müddətli. Aha. Çox yaxşı idi. Aha. Yəni biz qane eləmişdi. Amma təbii ki, pis təsirləri olan adamlar da olmuş ola bilər. Çünki Airbnb saytında müxtəlif o rəyləri görmək olur. Yəni dəyişə bilər məncə. Amma əksər hallarda yaxşıdır. Aha. Ən çox xoşuma gələn yeməkləri. Bizim yeməkləri əvəz eləyən yeməkləri. Hamınız eyni sözü deyirsiniz. Həqiqətən mən yeməyi var ki, ümumiyyətlə. Yəni, bilmirəm, amma xatırladığım biri var ki, məsələn, hə, o yaxşıydı. Amma o da əminəm ki, başqa bir ölkədən götürüblər. Yəni, fransızlardan falan götürmüş ola bilər. Çörəyin içində qulyaş kimi bir şey vermişlər. Ətli sup kimi bir şeydi. O nisbətən dadlıydı. Qara pivələri dadlıdı. Başqa bir şey deyə bilmərəm. Çexlərdə, mən də xatırlamağa çalışıram ki, Çexiyada nə yemişdim ki, belə. Heçdən, belə, sən deyəsə, yiyənə oxşamırsan, sözlə açıram. Milad bayramında sosisləri datda olur, amma bir Alman sosislərinə çatmır, yəni sosiskalara çatmır. Aydındır, məncə Almaniyaya da keçək. Çünki Dresdendən biz danışmamışıq. Çox az vaxtımız qalır, 4 dəqiqə, 5 dəqiqə maksimum. Belə. Bir dəqiqə, mənim tanışımdır, 5 dəqiqə oradan zəhmət olmasa, mənim vaxtım. Daha əlavə. Bəli, məndən çıxarsız pulunu. Deməli, Almaniya və Dresden. Dresdendən gəl başlayaq danışmağa, çünki Berlindən falan biraz söhbət açmışıq qonaqlarımızla, amma Dresdenə nadir hallarda kimsə gedir. Ay, nə gözəl Dresden. Eynən, Dresden çox gözəl bir şəhərdir. Mən çox şanslıyam ki, mənim yaxşı dostlarım var. Keçən ilin iyul ayında mənim doğum günümdə rəfiqəm mənə sürpriz elədi ki, mən sənin yanına gəlirəm, sən tək qalmayasın ad günündə. Mən dedim, nə gözəl, gəl. Və o mənə Berlinə getməyi təklif eləmişdi. Bütün gəmi ilə tutaq ki, orada kanal boyu tutaq ki, tur, otel, yaxşı bir şam yeməyi, hamısını rezerv eləmişdi, ödənişli eləmişdi. Və biz Berlin avtobusunu qaçırtdıq gecə 3-də. Aha, ikimiz də belə çox əsəbiydik, amma o qədər belə yaxşı dostuq ki, birbirimizə nəsə deməyə də çəkinirik. Ki, birdən nəsə olardı. Mən deyirəm ki, qız o qədər yolu gəlib, hər şey xərc eləyib. O da deyir ki, bəs bəlkə səhərə bilet alaq gedəydi. Mən deyirəm ki, yox, çox baha çıxacaq da, eləməyək, büdcəmizi qənaət eləyək. Mən də çox qənaətçiyəm, biraz qənaətçiyəm. Və dedim ki, gəl Dresdenə gedək. Həm də dedim ki, bax, bu işarədir. Biz Berlinə gedib çıxa bilmiriksə, evdə nələrsə qırıldı, rəfiqəmin halı yaxşı deyildi. Dedim ki, bunlar işarədir, gəl Dresdenə gedək. Dresdenə 2 saatlıq məsafədədir. Elə yaxşı ki, biz Dresdenə getdi. Həftə sonu idi. Hamı demək olar ki, dincəlirdi. Almanların heç biri küçədə yox idi. Və şəhər çox sakit idi. Biz orada Zwinger muzeyinə getdik. Çox nadir tarixi əsərlərin olduğu, rəsm əsərlərin olduğu bir muzey idi. Və mən Viyanadan sonra ikinci dəfə o muzeydə belə hiss etdim ki, həqiqətən ürək döyüdüm, necə sürətlə artır. Çünki orada rəsimlərin restorasiya olunduğu otaqlar var idi. Mən həmişə onu sənədli filmlərdə görürdüm ki, o tarixi əsərlər necə restorasiya olunur rəsimlər. İnsanların gözü qabağında bunu edirlər. Eləmirdilər, sadəcə o laboratoriya kimidir, qurulubdur, böyük içəriklər var və s. Qətiyyən, yəni fotoaparatımı belə icazə vermirdilər ki, yox, qətiyyən işıqlardan istifadə olunmaz, flash işıqlardan. Mən belə baxdım ki, oh, yəni mən cənnətə düşmüşəm də, bu nədir də belə canlı şahidi olaraq. Hansı muzeydir? Zwinger. Zwinger. Dostlar, Dresdenə getsəz, Zwingerə mütləq baş çəkin, çalışın həftə sonu olsun. Eynən. Daha sonra orada... Həftə sonu açıq idi əsas məsələ oldu ki. Bəli, açıq idi. Bəzi yerlərdə həftə sonları muzeylər açıq olmur. Aha. Bəli, biz də ümumiyyətlə Almaniyada nəyinsə açıq olduğuna çox sevinmişdik. Çünki həftə sonları hər yer bağlı olur. Daha sonra orada məşhur bir kilisə var. Bu sırf qızların şərəfinə tikilmiş tarixi bir kilisədir. Amma müharibə vaxtı bu tamamilə dağıdılıbdır. Həmin vaxt deyiblər ki, qərara var ki, bunu ümumiyyətlə təmir eləməyəcəklər. Uzun illər o elə söküntü kimi qalıb şəhərin ortasındakı müharibəni xatırlatsın. İndi də elədi. Yox, biz gələndə... Mərkəzdəki kilisədir, hə? Tam mərkəzdə. Mən nəyisə yanlış deyirəmsə, mütləq mənim düzəldim. Ola bilər ki, səhv xatırlıram hansısa faktları. Yəni, mənim xatırladığım qədərində belə olmalıydı. Son illərdə isə, son 20 ilə ilmi, ya 30 ildə mi, onu təmir ediblər sıfırdan və çox qəşəng bir formadadır. Biz orada İçərisi gözəl. Bəli, içərisi elə xarici görünüşdə çox gözəldir. Daha sonra biz istədik ki,
Kitab-ı Dədə Qorqudun bir nüsxəsi Dresdendə saxlanılır. Biz bu məlumatı məktəb dövründə Dresden kitabxanasında. Eynən, Dresden kitabxanasında saxlanılır. Biz bunu məktəb dövründə əzbərləmişdik. Ha istədik ki, ona cəhd eləyək. Başa düşdük ki, həftə sonu gəlmişik, yaxşı vaxt deyil, bu alınmayacaq. Yəni o kitabxanaya girməyə cəhdi və s. Bağlı idi. Kitabxana hardaydı? Mən o kitabxananı tapmağa çalışdım çünki mən mənim bir yaxınım da o kitabxanaya gedib çıxmışdı. O dedi ki, universitetin nəzdindədir və mən bütün universitetin içərisini gəzdim, gəlsin. Dedilər ki, yəni kitabxanaya o nadir nüsxədir, sizi buraxmayacaq onsuz da. Yəni bir növ boşuna əziyyət çəkmiş kimi olmayın. Amma yenə də kimsə cəhd eləmək istəyirsə, bəlkə cəhdləri nəzərə alıb bizə o Dədə Qorqudu göstərərlər Kitab-ı Dədə Qorqudun nüsxəsini. Azərbaycandan gəlmişik bu. Bunun üçün gəlmişik. Ya da ki, kimlənsə, yəqin ki, universitetdən də kimlənsə əlaqə olsa tələbələrdən biri ilə. Bəlkə də hələ mən bilmirdim, universitetə giriş kənardan da girişə icazə var. Güzel, əla. Cəhdlər eləmək lazımdır. Dresden özü ümumiyyətlə belə açıq hava altında muzeydir. Onu da vurğulayaq da mütləq. O gedib. Elə mən onu soruşmaq istəyirdim ki, muzeylər, kilsə filan ancaq budur mu orada, yoxsa başqa görə və ləzzət ala biləcəyimiz şeylər də var? Mən deyərdim, ləzzət ala biləcəyiniz almanlardır. Onlar da çexlər kimi dincəlməyi çox yaxşı bacarırlar. Həftə sonu düzdür, şəhərdə adam az olsa da, hamısı çayın qırağında ləzzətlə öz çaylarını, sularını içib, sasislərini yirdilər və çox ünsiyyətçil idilər. Mənim rəfiqəm uzun müddət Almaniyada Berlində təhsil almışdı və o yenidən Almaniyaya qayıdanda dedi ki, mən tələbəlik dövrümü xatırladım, almanlar üçün çox darıxmışdım. Yəni, onun bütün tələbəlikləri gözünün qabağından keçdi və qərara aldı ki, o mütləq doktorantur üçün və yaxud da başqa bir universitetdə işləmək üçün müraciət eləməlidir, başqa yolu yoxdur. Elə indi də buna cəhd edir ki, o yenidən o səsküylü, istiqanlı almanları görə bilsin. Təşəkkür edirəm, Əfsaniyə xanım. Mən sizə təşəkkür edirəm. Bol-bol səyahətlər. Çox sağ olun. Mən isə keçid almaq istəyirəm. Verilişimizin sponsoruna baş sponsorumuz ABB-dir. Yeni avtomobillə rahat həyat sürün. ABB-dən sərfəli şərtlərlə avtokredit əldə edin. Arzuladığınız avtomobilin sükanı arxasına keçin. Məbləğ 200 min azınədək, ilk 2% dərəcəsi. Elektrikli avtomobillər üçün 10%, hibrid üçün 11%, digərlər üçün isə 12%-dir. İlkin ödəniş 10%-dən müddət isə 60 ayadək. Avtokredit əldə etmək üçün rəsmi dilerlərdən yeni avtomobilinizi seçin. Sonra bankın filiallarına yaxınlaşın. Randevu götürərək növbə gözləmədən avtomobil krediti əldə edə bilərsiniz. Hyundai Azərbaycan sponsordur. Hyundai Azərbaycanın yeni Hyundai Sonata modeli üçün özəl təklifi var. 2.5 benzin mühərrikli Hyundai Sonata modelini 53.900 manatdan, 2 hibrid mühərrikli Hyundai Sonata modelini 56.900 manatdan başlayan qiymətlərlə əldə edə bilərsiniz. Dizaynı ilə diqqət mərkəzində olmağı bacaran yeni Hyundai Sonata yollardakı mükəmməl balansı və təhlükəsizliyi ilə fərq yaradır. Yeni Hyundai Sonata'ya sahib olmaq istəyənlər üçün istiqamətlər hyundai.az saytı və ya telefon 989. Verilişimizin sponsoru Zefir Moldur. Uşaqlarınızla birlikdə dincəlmək üçün sərin yer axtarsanız Zefir Mola üst tuta bilərsiniz. Uşaqlarınız üçün oyun meydançasında əyləncəli vaxt keçirərkən siz də yeni mövsüm kolleksiyalarına göz atıb yerli və dünya markalarının təklif etdiyi brendlərlə tanış ola bilərsiniz. Zefir Molda hər biriniz üçün əsl ev ortamı yaradılmağa çalışılıb. Beləliklə biz bugünü efiri buradaca yekunlaşdırırıq. Sabah eyni saatda eşidilmək diləyi ilə. Hələlik.